Adamı tutublar, dəfələrlə sutka veriblər, polislər evə gəlib gediblər, buna xəbərdarlıq ediblər ki, bu siyasəti qoy yerə. Əgər bu davam eləsə bələnsinə, davam eləsə, qısaq qal. Bu adam oğlunu tutulacaq. Bir bu gördü ki, burada tutulacaq. Getdi Almanya, Respublika prokurorluğunu çağırdı. Mən getdim ki, mən oğlunu burada başsala bilmirdim. Siyasətlə məşğul olma, bu səni axırı uçurma aparar burada. Kanalımıza müraciət edən Bakı şəhər sakini Xalid Quluzadə, mühacirətdə yaşayan oğlu Qalib Quluzadənin Almaniyada hökuməti tənqid edən fəaliyyətinə görə Azərbaycanda hüquq-mühafizə orqanları tərəfindən dindirildiyini deyir. O kanalımıza müraciət edərək oğlu Qalib Quluzadənin həddi buluğa çatmış yetkin, siyasi aktiv şəxs olduğu üçün oğlunun hər hansı fəaliyyətinə görə heç bir məsuliyyət daşımadığını və Azərbaycan hüquq-mühafizə orqanları tərəfindən dindirilməsindən narazı qaldığını bildirir. Şikayətçinin sözlərinə görə oğlu Qalib hələ Almaniyaya mühacirət etməzdən əvvəl Azərbaycanda ciddi problemlərlə üzləşib və ölkəni tərk etmək səbəbi də bu olub. Belə ki, oğlu 9 iyun 1990-cı il təvəllüdlü Qalib Quluzadə ali təhsilini bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb və elə bütün problemlər də bundan sonra başlanıb. 2010-cu ildə həqiqi hərbi xidmət zamanı oğlunu şərləyərək 3 il azadlıqdan məhrum edilməsi onun həyatını alt-üst edib. Həbsdən çıxdıqdan sonra 2014-cü ildə siyasi fəaliyyətə başlayan Qalib mitinglərə, aksiyalara qoşulur. Atasının bildirdiyinə görə bu səbəbdən dəfələrlə inzibati həbslərə məruz qalıb. 2020-21-ci illərdə siyasi fəaliyyətini daha da artıraraq Qalib sosial şəbəkələrdə daha tənqidi siyasi xarakterli paylaşımlar edib. Xalid Quluzadə ölkədə olan mövcud siyasi hakimiyyətin Azərbaycanda apardığı represiv baskıların səbəbi ilə oğlunun ölkədən çıxmaq məcburiyyətində qaldığını bildirir. O, oğlunun ölkəni tərk etməyəcəyi təqdirdə yenidən şərlənərək həbsə atılacağı ehtimalının yüksək olduğunu bildirir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam əleyküm. Quliyev Xalid Əliyullaoğluyam. Səbai rayonu Divəbət kəndi Namiq Quliyev küçəsində yaşayıram. Quluzadə Qalib Xalid oğlu bugünkü gün Almaniyada yaşayır. Öz fəaliyyətindən məşğul olur, siyasət fəaliyyətindən necə burada məşğul olurdu. Burada deyirdi sözünü. İndi Almaniyadan deyir. Ona görə mənə prokuratoraya çağırdılar. Prokuratora da mənə söhbət etdilər. Mən pis şeylə yox, yaxşı qarşıladılar. Dedilər ki, oğlun nə üçün bu yolu seçib, başqa yol seçə bilmir. Deyəm ki, valla o siyasətçidir, haqsızlıqlara qarşı. Mən ona dəfələrlə burada da demişəm ki, bu siyasətlə məşğul olma, bunun axırı sənə sürükləyər, gedib qazamada düşərsən, belə danışma olmaz. Nə üçün bu belənsə oldu, fəaliyyət göstərir. Ona görə ki, oğlum alif təhsillidir, o əskərliyə gedəndə orada da gördü, haqsızlıqlar gördü. Çox haqsızlıqlar gördü. Orada komandir deyirdi ki, bu belə elmi olmaz, belə hərəkət olmaz. Əskərlər orada incidirlər, elirlər siyasəti. Siyasət kimi orada iştirak edir komandirin qabağında. O da deyir, əskər ged yerində otur. Sən burada mənə yol göstərə bilməzsin. Ona görə gözündən düşdü komandirin. O da onun başladı, hədi qorxu gəlməyə, başqa adama əli ilə ki, yəni ki, başqa adama əli ilə ki, bu belə danışsa, bu belə danışsa. Bu, ümumiyyətlə bu, mən səhər salacağım yəni ki. Bu qazamaqdırdır bu uşaq. Düz danışmağına görə, həqiqətən, həqiqəti deməyinə görə. Hətta bu nazir Səfər Əbiyevə də həmən komandir, mən məktublar göndərdim Səfər Əbiyevə, köhnə ordu başçısındakı mənim oğlumu burada həbs eləmək istəyirlər, şərləmək istəyirlər. Düz danışmağına görə bir cavab gəlmədi. Cavab gəlməyəndən sonra hər bir ki, həmən komandir Səfər Əbiyevdən əmr aldı ki, bənzi əskəri ancaq isəyə salmaq lazımdır. Yəni, belə bir söhbət olub ki, onu tutdular sonra, şərləyib tutdular. O, 2010-cu ildə tutuldu, 13-cü ildə azadlığa çıxdı. O, yenə də durmadı, 14-cü ildə fəaliyyəti başladı. Yenə də öz haqsızlıqları görür, hamısını paylaşırdı, deyirdi. Yəni ki, razımda adamlarla oturub dururdu, mitinglərdə iştirak edirdi burada. Mən dəfələrlə ona deyirdim ki, ay oğlum, belə davam eləmə, yəni ki, bunun axırı yoxdur. Bu, sən özün özünə, yəni ki, çox pis edəcəksən, özün özünə pis edəcəksən. Yəni ki, sən bunu danışırsan, yəni ki, bu belə olmaz da, mən atayım, mən yanıram sənə görə. Axı, mən sənə qazamatlıya yatdım, mən nələr çəkdim. Deyir, yox, adam, mən deyir, davam edəcəm, öz siyasətimlə, mənim işim qarışmasın,
Sonra 20-ci, 21-ci illərdə mitinglərdə fəal iştirak edib. Mən bildiyimə görə orada onu tutublar, dəfələrlə sutka veriblər, polislər evə gəlib gediblər, buna xəbərdarlıq ediblər ki, bu siyasəti qoy yerə. Əgər bu davam eləsə bələnsinə, davam eləsə. Aqsaq qal. Bu adam oğlunu tutulacaq. Bir bu gördü ki, burada tutulacaq, getdi Almanya. Ailəsini götürdü, getdi Almanya. İndi orada fəaliyyət, bu fəaliyyətlə davam edir. Siyasetiyle. Mənim de bu dönemde Respublik prokurorluğu çağırdı. Mən de getdim. Geldim, mənim dediler ki, mənim yaxşı karşıladılar. Dediler ki, şehit ailesinden bilirik. Biz de şehit ailesinden böyle hürmetimiz var. Kardeşime böyle hürmetimiz var. Çünkü kardeşimin ailesi olmayıb, atam anam rəhmət edir ki, mənim varis edilmiyor. Ona göre deyib, bağışlı ki, sizi çağırdı, narahat elədi. Ama xayiş edilir, oğlunuz bu siyasetle məsul olmasınız da. Bir başka iş tapsın, işlesin, başa salını olsun. Mən de dedim ki, mən oğlumu burada baş sala bilmirdim. Mən dəfələrlə dedim ki, burada, bu, belə siyasiyyətlə məşğul olma. Bu səni axırı uçurma aparar burada. Ondan sonra çıxdı getdi Almanya, başladı oradan sözünü dinləyə. İndi mən xahiş edirəm, dövlətim qulaq asırsa, əgər kimsə qulaq asırsa, mən oğlumu dəstək vermirəm. O öz fikrindən gedir, o öz siyasiyyətindən gedir, mən də öz həyatımı yaşayıram. Mənim heç, mən oğlu 31 yaşı var, 32 yaşı var. Mən onu burada başa sala bilmədimsə, mən orada necə başa salam onu? Demişdi ki, baba, əgər səni lap tutsalar da, mən yenə davam edəcəm. İndi də oradan danışır, yenə siyasətində məşğul olur. Yəni ki, mən heç nə edə bilmirəm. Xahiş edirəm, mən bu sözlərimi qəbul edin. Yəni ki, mən dövlətimi sevirəm, bayrağımı sevirəm, torbamı da sevirəm. Hələnsə də mənim prezidentimə də böyük hörmətim var. Mehriban xanımın böyük hörmətim var. Çünki mən şəhid ailəsi kimi həmişə mənə əl tutublar. Hər şey evimə qədər remont ediblər. Mən yenə narazılığım yoxdur. Amma oğlum mənim kimi deyil, yəni ki, o öz siyasətini davam edir.